بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Əziz və dəyərli müsəlmanlar, ilk öncə özümə, sonra sizin hər biriniz ucu və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorumağı nəsib edirəm. Həqiqətən də Allah Subhanahu və Taala mübarək kitabında buyurur ki, sizin ən hörmətiniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır. Allah Subhanahu və Taala-dan qorxmaq, Rəbbimizin üzərimizdə olan əmrlərini yerinə yetirmək və nəyi ki bizlərə qadağa edibsə, o şeylərdən uzaq durmaqla bu sifətə nail olmaq olar. Allah Rəsulü Muhammed sallallahu əleyhi və səlləm bizlərə bir çox qeybi xəbərlər vermişdir. Cənnət barəsində, cənnətin vəsfi, cənnətdə olan nemətlər, cənnətin sakinləri kimlər olacaq. Həmçinin cəhənnəm, cəhənnəmdə olan əzablar, cəhənnəmin vəsfi barəsində. Bütün bunlar hamısı qeybi olan xəbərlərdir, hansı ki Allah Rəsulü sallallahu əleyhi və səlləm bizlərə Allah Taala ona necə öyrətmişsə, Cəbrail əleyhissalam vasitəsilə necə ona vəhy etmişdisə, Allah Rəsulü sallallahu əleyhi və səlləm də bu şeyləri bizlərə xəbər vermişdir. Çünki insan bu şeyləri öyrənməsi, bilməsi mümkün deyildir. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm mələklər haqqında, mələklərin varlığı, onların necə yaradılması, onların görünüşü, xüsusiyyətləri barəsində Peyğəmbər sallallahu əleyhi və səlləm bir çox hədislər vasitəsilə bizlərə xəbər vermişdir. Və inşallah Allah Subhanahu taala bizlərə müvəffəq edib bu barədə də mələklərə iman barəsində dərslər keçmişik. İstəyənlər o dərsləri dinləyə bilər. Bu günləri inşallah Allah Subhanahu taalanın izni ilə, yəni qeybi məsih Peyğəmbər sallallahu əleyhi və səlləmin qeybi xəbərlərindən, yəni vermiş olduğu qeybi xəbərlərdən birində cinlər aləmi barəsində olacaq. Cinlər aləmi barəsində olacaq. Yəni cinlərin yaradılması, onların formaları, quruluşu, xüsusiyyətləri necədir? Bu barədə Peyğəmbər sallallahu əleyhi və səlləm bizlərə bir çox xəbərlər vermişdir. Lakin mövzu niyə görə bu mövzunu seçdik? Çünki cinlər aləmini inkar edənlər var. Cinlər aləmini inkar edənlər var. Ona görə də çalışacağıq ki və həmçinin cinlər aləmi barəsində bir çox uydurulmuş əfsanəvi şeylər də var. Yəni, ola bilər, əksər insanlar, müsəlmanlar eşidirlər bu barədə. Yəni, bir çox uydurulmuş, şirdilmiş, yəni ki, həqiqət olmayan bir çox şeylər vardır. Lakin bu günləri çalışacaq Quran və sünnədə nə gəlibsə, Allah Subhanahu taala izni ilə bu barədə müsəlmanlara məlumat verir. Allah Subhanahu taala mübarək kitabında müttəqiləri vəsf edərkən, buyurur ki, bu qətiyyən şübhə doğurmayan, müttəqilərə doğru yol göstərən bir kitabdır. O kəslər ki, qeybə iman gətirər, namaz qılar və bizim onlara verdiyimiz ruzidən Allah yolunu xərcləyərlər. Müttəqilər o kəslərdir ki, onlara Allah və Rasulundan əmirlər gəldiyi zaman onlar deyərlər ki, səmi'nə və ətənə, yəni eşitdik və itaat etdik. Və salam. Yəni, mömin bu kəsdir. Mömin o kəsdir ki, Allah və Rasulü bir əmir etdiyi zaman dərhal eşidər və ona itaat edir. Yaxşı, Quran və sünnədə cinlər aləmi barədə bizlərə hansı məlumatlar gəlir? Birincisi, əziz müsəlmanlar, cinlərin yaradılışı nədən idi? Cinləri Allah Subhanahu taala nədən xəlq edib? Ayşə rədiyallahu anhadan gələn səhih hədisdə Allah Rəsulü sallallahu əleyhi və səlləm belə buyurur. Allah Subhanahu taala mələkləri nurdan, cinləri tüstüsüzdür oddan, Adəm əleyhissəlamı isə sizə dediyi şeydən yaratmışdır. Deməli, bu hədis dəlildir ki, Allah Subhanahu taala cinləri tüstüsüz oddan xəlq etmişdir. Allah taala cinləri oddan xəlq etmişdir. İkincisi, əziz müsəlmanlar, Allah Rəsulü sallallahu əleyhi və səlləm mübarək hədisində buyurur ki, cinlərdir 3 qismdir. Cinlər 3 qismdir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm onları sayarkən buyurur ki, onlardan birincisi qanadları var və uçurlar deyir. Allahu əkbər. Qanadları var və uçurlar. İkincisi deyir Peyğəmbər sallallahu əleyhi və səlləm it və ilan surətində olan cinlərdir. İt və ilan surətində olan cinlərdir. İnşallah irəlidə hədislərlə qeyd edəcəyəm sizə. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, üçüncü qism isə bir yerdən başqa bir yerə keçən cinlərdir. Allahu əkbər. Üçüncü Quran və sünnədə cinlər barəsində gələn məlumatlardan deyilir ki, onların məskən saldıqları, yəni məskunlaşdığı yerlər haralardır. Deyilir ki, əziz müsəlmanlar, onların məskən saldıqları, yəni ki, yurd qurduqları yerləri, yerlər, zibil yerləri, çirkin yerlər, qaranlıq və uçqun olan yerlərdir. Ona görə də Allah Rəsulü sallallahu əleyhi və səlləm bizlərə ayaq yoluna girəndə Allahumma inni auzu bika minəl xubthi vəl xabais
deməyi əmr etmişdir. Mənası nədir? Bu dua müsəlmanın qalasında var. Allahın pislikdən və pis əməllərdən kişi və qadın cinsində olan cinlərdən, yəni kişi və qadın olan cinlərdən sənə sığınıram. Allahu Akbar. Peyğəmbər s.ə.v. bu cür dua etməyi buyurdu. Və başqa bir hədisdə gəlir ki, Allah Rasulü s.ə.v. buyurur ki, cinlərin gözlərinin baxışı ilə Adəm övladının övrətinin arasını pərdə ilə örtündür, gizlədir. Ona görə Allah Rasulü s.ə.v. buyurur ki, ayaq yoluna daxil olduqda deyin Bismillah. Allahu Akbar. Yəni, mundar yer olduğuna görə, çirkin yer olduğuna görə, cinlərin məskən saldığı yer olduğu üçün Peyğəmbər əmr edir ki, bu duanı deyir. Cindar, cin çıxarmaq, yəni cin vurmuş insanlarla məşğul olanlardan biri söyləyir ki, əgər ayaq yoluna girən bir müsəlman bu duanı etməyib ayaq yoluna daxil olduğunu və orada cinlərin onun başına nə oyun açdığını bilsəydi, ürəkdir, partlayıb ölərdi o insandır. Allah haqqa. Yəni, bu duanı deməyib ayaq yoluna girən insan. Subhanallah lazım. Ona görə də Allah Rasulü s.ə.v. duaları və zikirləri bizim üçün elə bir şəkildə təyin etmişdir ki, səhər və axşam zikirlər ki, var. Bunları elə bir şəkildə Allah Rasulü s.ə.v. bizlər üçün təyin edib ki, bir müsəlman bu duaları və zikirləri etdiyidə Allah Taala bütün gün onu qoruyur. Yeməkdən qaba, yeməkdən sonra, ayaq yoluna girəndə, çıxanda, yatanda, duranda, hamısı Allah Akbar. Evdən çıxanda, evə girəndə Allahu Akbar. Yəni, insanın bütün həyatı qorunmuş, mühafizə olmuş olur. Həmçinin dəyərli müsəlmanlar Quran və sünnədə deməli həmçinin əziz müsəlmanlar şeytanların, yəni iblislərin, cinlərin məskən saldığı yerlərdən Allah Rasulü s.ə.v. buyurur ki, səhrada olarkən yerdə gördüyünüz dəliklərə, deşiklərə deyir, ayaq yoluna çıxmayın deyir. Subhanallah lazım. Çox vaxt bunu edirlər insanlar. Görürsən ki, harasa gedirsənsə, balaca bir deşik var, deyirlər ki, ilan yuvasıdır, ilan yuvası. Başlayır, ayaq yoluna ora çıxmağa. Peyğəmbər s.ə.v. nə buyurur, deyir, ayaq yoluna çıxmayın, cinlərin yuvası ola bilər, deyir. Allahu Akbar. Cinlərin, deyir, yuvası ola bilər. Onun görə də o ata-babalarımızdan belə bir misal var, bəlkə də eşitmişsiniz ki, yerə isti su dökəndə deyir ki, bismillət demək lazımdır. Yəni, bu əbəs yerə deyilməyib, həqiqətən də yerə isti su dökəndə bismillət demək lazımdır. Çünki gəlib rəvayətlərdə ki, isti su tökəndə bismillət deməyəndə şeytanlar, cinlərə ziyan vura bilərsən, zərər vura bilərsən və onlar da sənə zərər vurarlar. Allahu Akbar. Həmçinin dəyərli müsəlmanlar, onlar da ölürlərmi? Bəli, onlar da ölürlər. Yəni, insanlar kimi onların da əcəli var. Lakin nə qədər yaşamaqları bizlərə məlum deyil. Yəni, bu barədə Quran və sünnədə bir dəlil yoxdur. Bir dənə iblis barəsində gəlib ki, o da ki, Allah subhanahu taala qiyaməti kimi ona möhlət verdiyi üçün o qədər qalacaq. Və Allah subhanahu taala ona möhlət vermişdir. Beşinci dəyərli müsəlmanlar evlənirlər və zürriyyətləri də vardır. Allahu Akbar. Necə ki, Allah subhanahu taala Kəhf surəsində belə buyurur. Onlar sizin düşməniniz olduğu halda, siz məni qoyub və onu və onun nəslini özünüzə dost tutursunuz. Baxın, Allah taala nə buyurur? Onu, yəni şeytanı, və onun nəslini özünüzə dost tutursunuz. Zalimlar üçün bu necə də yaratmaz mübadilədir. Başqa bir ayətdə Allah subhanahu taala cənnət hurilərini vəsf edərkən Allah taala buyurur ki, onlara nə ins, nə də bir cins əli deymişdir, yəni o hurilərə. Yəni, paklar, tərtəmizdir. Allahu Akbar. Bu dəlildir ki, cinlər də nədir? Zürriyyətləri var və nədir? Evlənirlər. Həmçin, dəyərli müsəlmanlar, 6-cı onlardan da iman edənləri və kafir olanları var. Necə ki, Allah subhanahu taala cin surəsində buyurur ki, sözsüz ki, bizlərdən müsəlmanlar da var, doğru yoldan sapanlar da, müsəlman olan şəxslər doğru yol tutanlardır. Doğru yoldan sapanlar cəhənnəm üçün odun olacaqlar. Əl-Cin surəsi 14-15-ci ayətində. Həmçinin başqa bir ayətdə Allah taala buyurur ki, əlbəttə aramızda xeyirxah əməl sahibləri də var, onlar kimi olmayanlar da var. Biz ayrı-ayrı yollar tutmuşuq. 7-ci dəyərli müsəlmanlar, pisləri Allaha asi olanları, baxın, bu çox verilən suallardandır. Çox vaxt sual verirlər ki, müsəlmanlar ki, şeytan məxluqdur, yoxsa yox. Və burada görün nədir? Pisləri Allaha asi olanları şeytan adlandırılır.
Allaha asi olanları şeytan asır. Şeytan şatara sözündəndir. Yəni pis sifətli, pis xislətli insana şeytan deyirlər ərəblər. Yəni şeytan məxluq deyil, oblik deyil, nəsə belə bir yəni məxluq deyil. Sadəcə sifətdir. O sifət ki, həm insandan olur, həm də cinlərdə. Və necə ki, Allah Taala buyurur ki, bu həm də insanlarda olur. Allah Taala buyurur ki, Ənam surəsində 112-ci ayətində beləliklə biz hər bir peyğəmbər üçün, baxın, insanlar və cinlərdən olan şeytanlardan düşmənlər nə etdik? Müəyyən etdik. Deməli, şeytan, sifət, o pis sifətli, xislətli sifət həm insanda olur, həm də cinlərdə olur. Həmçinin, dəyərli müsəlmanlar, Quran və sünnədə cinlər aləmi barəsində gələn məlumatlardan 8-ci bəziləri deyirlər ki, iblis mələkdir. Buna cavab olaraq söyləyir ki, iblis heç vaxt mələk olmayıb. Heç vaxt. Heç bir an belə mələk olmayıb. Çünki mələklərin təbiətində Allah subhanahu taala asili etmək olmayıb heç bir zaman. Mələklər o cümlə xəlq olunublar ki, Allah taala itayət və onun əmrlərini yerinə yetirmək. Mümkün deyil ki, mələklər Allaha asili olsunlar. Ona görə də alimlər söyləyirlər ki, iblis heç vaxt mələk olmayıb. Bəli, mələklərlə bir yerdə olub, amma mələk olmayıb. Necə ki, Allah taala Kəhf surəsi 50-ci ayətində buyurur, açıq aydın dəlildir. Bir zaman biz mələklərə Adəmə səcdə edin demişdik. İblisdən başqa hamı səcdə etdi. İblis cinlərdən idi, Allah Taala buyurur. O Rəbbinin əmrinə boyun əymədi. Allahu Əkbər. Deməli iblis nə idi? Cinlərdən idi. 9-cu Quran və sünnədə gələn dəlillərdən dəyərli müsəlmanlar ibadət üçün yaradılıblar. Əhkamlar onlara da aiddir. Onların da müsəlmanı, xristiyanı, yahudisi, bidətçisi cənnətə düşən və cəhənnəmə düşənlər olacaq. Allahu Əkbər. Allah Taala Ərəf surəsində belə buyurur. Biz cəhənnəm üçün bir çox cinlər və insanlar yaratdıq. Onların qəlbləri var, onunla anlamazlar. Gözləri var, onunla görməzlər. Qulaqları var, onunla eşitməzlər. Onlar heyvan kimidirlər, bəlkə də daha zəlalətdədirlər. Qafil olanlar da məhz onlardır. Başqa bir ayətdə Allah Taala buyurur ki, mən cinləri və insanları yalnız mənə ibadət etmək üçün yaratdım. 10-cu dəyərli müsəlmanlar, Quran və Peyğəmbər s.ə.v-də onlar üçün örnəkdir, nümunədir. Cin surəsi, Quran-ı kərimdə gələn cin surəsi buna dəlildir. Və deyir ki, onlardan bir çoxları Peyğəmbər s.ə.v-in zamanında, Peyğəmbər s.ə.v-in yanına gəlib, ondan Quran-ı kərimi dinləyib iman gətiriblər. Və necə ki, Allah s.ə.v deməli, Əhqaf surəsində buyurur ki, bir zaman bir dəstə cin, Quranı dinləmək üçün sənin yanına yolladıq, deyil. Onlar onu dinləməyə gəldikdə bir-birlərinə susun, qulaq asın, dedilər. Quran oxunub qutardıqdan sonra isə xəbərdar etmək məqsədi ilə öz tayfalarının yanına qayıtdılar. Deməli, Quran, sünnə həm insanlara, həm də cinlərə aiddir. Allahu Əkbər. Həmçinin dəyərli müsəlmanlar, 11-ci, onlar bizi görə bilirlər. Lakin insanlar onları görə bilmirlər. Bu həmişə belə deyil. Ola bilər ki, insanlardan da kimisə gözünə görsənsin. İnsanlardan da kimisə gözünə görsənə bilər cinlər. Və deyir ki, Allah Subhanahu taala Ərəf surəsi 27-ci ayətində buyurur ki, şübhəsiz ki, o və onun nəsli sizləri sizin onları görə bilmədiyiniz yerdən görürlər. Allahu Akbar. Bu ayə dəlildir ki, onlar bizi görürlər, lakin biz onları görmürük. 12-ci dəyərli müsəlmanlar Quran və sünnədə cinlər barəsində gələn məlumatlardan müəyyən bir məsafəni sürətlə qət edə bilirlər və ağır şeyləri, yəni olduqca ağır bir şeyləri bir anlığa müəyyən bir yerdən başqa bir yerə apara bilirlər. Süleyman əleyhissalamın qissəsi İfritlə. İfrit adında cin Süleyman əleyhissalam yatağından durana qədər ona deyir ki, mən Bilqeyisin taxtacını, təsəvvür edin taxtacını Yəməndən Yerusalimə gətirəcəm. Yəməndən Yerusalimə. Və gətirir də. Bir göz qırpımında. Süleyman əleyhissalam yerindən durana qədər. Və ona görə də onlar bu qədər güclüdür. Həmçinin dəyərli müsəlmanlar dəlillərdən Quran və sünnədə cinlər aləmi barəsində 13-cü onlar qara itə, ilana, insan surətini ala bilirlər. Necə ki, İbn Teymiyyə rahimahullah deyir ki, onlar ilan, əqrab və s. kimi heyvanların sifətlərini ala bilirlər və həmçinin insan formasına düşə bilirlər. Allahu Akbar.
Bu barədə dəlillər sünnədə çoxdur. Necə ki, Əbu Hüreyrə radiyallahu anhudan gələn hədisdir Səhih Buxari Müslimdə. Peyğəmbər sallallahu əleyhi və səlləm bilirsiniz məşhur hədisdir, hamı eşidib bu hədisi. Əbu Hüreyrə radiyallahu anhunu Ramazanda olan fitrə zəkatının üzərinə təyin etmişdi qorumağa. Və Əbu Hüreyrə radiyallahu anhunun yanına 3 gecə insan qiyafəsində bir nəfər gəlir və kasıbçılıqdan, uşaqların ac olmasından şikayətlənir və hər dəfə də gəlir o fitrə zəkatından götürür, gedir. Və hər dəfə də andaman deyir ki, Əbu Hüreyrə radiyallahu anhu daha gəlməyəcəm. Daha gəlməyəcəm. Lakin üçüncü gecə ki, gəlir, Əbu Hüreyrə radiyallahu anhu onu tutur və bir söz verir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm yanına aparacaq. Lakin o deyir ki, Əbu Hüreyrə radiyallahu anhu deyir ki, mən sənə elə bir kəlmələr öyrədəcəm ki, sən bunu etsən bizdən qorunacaqsan. Və Əbu Hüreyrə radiyallahu anhu deyir ona nədir? Və Ayətül Kürsünü öyrədir ona. Ki, yatmamışdan qabaq oxumaq. Və ondan sonra buraxır. Və səhərsi gün Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına gələndə ona söyləyəndə Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, 3 gündür deyir sənin yanına gələnin kim olduğunu bilirsən, ya baba Əbu Hüreyrə. Deyir ki, yox. Deyir o şeytan idi. Yəni insan qiyafəsində gəlmişdi. Həmçinin dəyərli müsəlmanlar it subhanallahi lazım. Nə üçün it? Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm bizlərə qara iti öldürməyi əmr etmişdir. Allahu əkbar. Dəhşətli bir şeydir. Nə üçün Peyğəmbər sallallahu əleyhi və səlləm bizlərə qara iti öldürməyə əmr etmişdir? Qara. Həmçinin qırmızı rəng şeytanların, cinlərin sevdiyi bir rəngdir. Yəni inşallah sehir barəsində, gözdəymə barəsində, cadu barəsində inşallah dərslərimiz olacaq. Allahın izni ilə ətraflı danışacağıq. Ona görə də qara it Peyğəmbər sallallahu əleyhi və səlləm öldürməyi əmr edəndə sahabələrdən biri ki, Əbu Zər radiyallahu anh dedi ki, ya Rasulullah, qara itlə qırmızı itin fərqi nədir? Nə fərq var? Qara it, qırmızı it. Niyə məhz qara it öldürmək? Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, qara it şeytandır. Onu öldürmək. Allahu akbar. Yəni büsbütün qara olan iti Peyğəmbər sallallahu əmr edir ki, şeytandır, öldürün. Və həmçinin də dəyərli müsəlmanlar, ilan it formasında olmasına dəlillərdən Ubey ibn Kəb radiyallahu anhu deyir ki, mənim xurma anbarım var idi, xurmalarımı saxlayırdım. Və hər dəfə deyir, xurmalarımdan azalırdı, deyir. Və bir günləri keşik çəkəndə gördüm ki, cavan bir oğlana oxşayan, lakin olduqca tüklü bir məxluq gəldi. Və Ubey ibn Kəb radiyallahu anhu deyir ki, gördüm onu və soruşdum ki, sən cinsən, yoxsa insan? O qayıtdı mənə deyir ki, mən cinəm, deyir. Və Ubey ibn Kəb radiyallahu anhu deyir ki, mən ona deyir ki, əssəlamu aleykum. O da qayıtdı mənə deyir ki, və aleykum asalam. Və Ubey ibn Kəb deyir ki, əlini mənə uzatdır. Əlini uzatdı mənə, gördüm ki, əli deyir, itin əlini oxşayır. Subhanallah vəzir. İtin əlini oxşayır. Və bütün deyir, tük içində deyir, itin əli kimi tüklü idi, deyir. Və ondan sonra Ubey ibn Kəb radiyallahu anhu ondan soruşur ki, nə üçün gəlmisən? Deyir ki, mən eşitdik ki, sən çoxlu sədaqə verirsən. Və biz də gəldik ki, sənə ziyan edək. Və Ubey ibn Kəb radiyallahu anhu deyir ki, bəs bizi sizdən nə qoruya bilər? O da deyir ki, Ayətül Kürsi. Bunu oxuyur. Ayətül Kürsünü öyrədir ona. Və bu dəlildir ki, onlar nə deyir, it formasını ala bilirlər. Həmçinin də ilan formasını da alırlar. Bu barədə də çoxlu hədislər var. Gəlib ki, Əbu Said Əl-Xudri Səhih Buxari Müslimdə gəlir hədisdə ki, Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurdu ki, Mədinədə müsəlman olmuş cinlərdən bir cəmaət var. Hər kimin evində uzun ömürlü ev ilanı vardısa, onlardan bir şey gördükdə onları 3 gün elan edib evinizdən qoruyun, qovun. Yəni 3 gün kimsə evində ilan tapırsa, 3 gün deyir evdən getməyi istə ondan, o ilandan. Və gedərsə nə yaxşı. Əgər bundan sonra da sizə görsənərsə və getməzsə, artıq öldürün, çünki o şeytandır, deyir Peyğəmbər sallallahu əleyhi və səlləm. Yəni ondan qabaq deyir öldürmək olmaz. Hətta rəvayətlərdə gəlib ki, Səhih Buxari Müslimdə gəlib ki, bir dənə cavan oğlan olur, yeni ailə qurur. Evinə qayıdanda görür ki, zövcəsi çöldə dayanıb, qəzəblənir. Deyir, çöldə nə edirsən? Deyir ki, əgər evdə olan şeyi sən də görsən, evdə dayanmazdın. Girir, görür ki, yataqlarında yekə bir dənə ilan uzanıb. Və qılıncını çəkir, öldürmək istəyəndə rəvayətlərdə gəlib ki, bilinmir, birinci ilan öldü, yoxsa birinci oğlan öldü. Hər ikisi də ölür. Yəni, öldürür onu, həmçə özünü də ölür. Və Peyğəmbər sallallahu əleyhi və səlləmə bu xəbər gəlib çatanda Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, deyir, o cin idi. Cin idi, öldürdüyü üçün cinin də zürriyyəti onu öldürdülər. Subhanallah lazım. Onu öldürdü. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm əmr edir ki, 3 gün evdən getməyi istəyin. 3 günə gedərsə, elhamdülillah, getməsə bilin ki, şeytandır, ondan sonra deyir, öldürün. Deməli, bunlar hamısı dəlildir ki, cinlər, it,
ilan və s. insan qiyafəsini ala bilərlər. Həmçinin dəyərli müsəlmanlar, deməli, 14-cü Quran və sünnədə gələn dəlillərdən onlar yeyib içərlər. Bəli, onlar da yeyirlər və içirlər. Ona görə də Allah Rasulü s.ə.v. buyurur ki, Peyğəmbər s.ə.v. buyurur ki, sizdən bir kimsə yedikdə və içdikdə deyir, sağ əllə yesin və içsin. Çünki deyir, şeytan sol əllə yer və içər. Başqa rəvayətdə gəlib ki, Allah Rasulü s.ə.v. buyurur ki, sizdən biriniz deyir, evinə daxil olduqda və yaxud da yeməyə başladıqda Bismillah deyərsə, bu zaman şeytan öz köməkçilərinə xitab edərək belə deyər. Sizindir burada nə gecələməyinizə yer var, şərait var, nə də yeməyinizə. Subhanallah lazım. Amma bir müsəlman ki, Peyğəmbər salsa ilə buyurur ki, evə daxil olduqda yemək yedikdə Bismillah deməzsə, şeytandir köməkçilərinə belə deyər. Bu günləri gecələməyə də yeriniz var, yeməyə də yeriniz var. Allahu Akbar. Subhanallah lazım. Ona görə Peyğəmbər salsa əmr edib ki, nədir? Bismillah demək. Həmçinin dəyərli müsəlmanlar 15-ci yeyib içmək məsələsinə gəldikdə onların yeməkləri və onların içməkləri barəsində Peyğəmbər salsa ilə buyurur ki, ayaq yolundan sonra sümüklə deyir, təmizlənməyin. İstənilən bir sümük, heyvan sümüyü və s. təmizlənmək olmaz. Və həmçinin də peyinlə, heyvan peyini ilə. Peyğəmbər salsa ilə buyurur ki, bu deyir, cin qardaşlarınızın yeməkdir. Cin qardaşlarınızın yeməkdir. 15-ci onlar gələcəyi bilirlərmi? Xeyr, bilmirlər. Onlar gələcəyi bilmirlər. Buna dəlil olaraq Süleyman əleyhissalamın qissəsini gətirmək olar. Bilirsiniz ki, Allah subhanahu taala Süleyman əleyhissalam elə bir fəzilət vermişdir ki, bütün cinlər ona tabi idilər və onun üçün işləyirdilər, onun istədiyini edirdilər. Və Süleyman əleyhissalam dünyasını dəyişir. Öz əsasına söykənmiş halda oturduğu yerdə dünyasını dəyişir. Ölüm ona gəlir. Və cinlərin də bundan xəbəri olmur. Öz işlərini görürlər. Çünki əmr olmuşdur onlara iş görmək. O vaxtı bilirlər ki, Süleyman əleyhissalam dünyasını dəyişir. Nə vaxt ki, onun əsasını aşağıdan qurt düşür taxtasına, əsasına. Və o qurt taxtanı yiyir. Qırılır taxta, əsası qırılır və bu da yıxılır. Və bilirlər ki, artıq nədir? Süleyman əleyhissalam ölür. Ölüb. Bununla Allah subhanahu taala göstərir ki, onlar da qeybi bilmirdilər. Və bilsəydilər, əvvəlcədən nədir? Xəbərləri olardı. Həmçinin dəyərli müsəlmanlar 16-cı və bu da cinlər aləmi barəsində sonuncudur. Yəni onlar söylədiyimiz kimi qeybi bilməzlər, gələcəkdən xəbərləri olmaz. Və kimsə söyləyə bilər ki, bəs sehirbazlar bunu hardan bilirlər? Sehirbazlarla əlaqələri həqiqətən də bəzi insanlar xüsusi bir qayda ilə cinləri çağırırlar. Onlardan insanların bilmədiklərini öyrənməyə çalışırlar. Belə bir əməl İslam dinində küfr olan bir əməllərdəndir, cinlərdən kömək istəmək. Məsələn, bu günləri sehirbazlar, falçılar, fala baxanlar, bunlar hamısı cinlərlə əlaqəli olan insanlardır. Cinlər onlara küfr etməyi, küfr etdirirlər, ondan sonra onlar sehirbaz adını alırlar. Yəni, küfr etdirməmiş onlar sehirbaz adı alınməzlər. Onlar ya Quran-ı kərimi mundar yerə atırlar, ayaq altına atırlar, sidi ilə yazırlar ayətləri, Quran ayələrinin tərsinə yazırlar və yaxud da heyvan kəsirlər Allahdan qeyrisinə və o heyvanın qanı ilə yazırlar ayələri. Yəni, küfr etdirəndən sonra onlar sehirbaz olur. Və sehirbazların da bir çox cinlərlə əlaqələri var. Əslində, cinlər qeybi bilməzlər. Sadəcə olaraq insanlardan daha uzun ömürlü olduqları və bəzi mələklərdən xəbərlər uğurlaya bildikləri üçün insanların bilmədikləri bəzi şeyləri həmin o sehirbazlara xəbər verirlər. Filankəs haqqında. Və o da sənə məlumat verəndə təəccüblənirsən ki, bu haradan bilir. Halbuki Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verib ki, nədir? O cinlər o yalan əlavə eləyərək ona xəbərlər verirlər insanlar barəsində. Belə ki, şeytanlar bir-birlərinin üzərinə qalxaraq səmaya yüksəlir və oradan mələklərdən bəzi şeyləri öyrənib yerdəki dostlarına çatdırmağa çalışırlar. Bu zaman Allah Subhanahu taala onları axar ulduzlarla vurur. Necə ki, Saffat surəsində Allah taala buyurur ki, biz dünya səmasını parlaq ulduzlarla bəzədik. Və onun hər bir inkarçı şeytandan mühafizə etdik. Onlar artıq ailə topluma mələklərin söhbətlərinə qulaq asa bilməzdir. Və hər tərəfdən üstlərinə yandıran, yaxan alovlar yağdırarlar və onu oradan qovlarlar.
onlardan uzun sürəcək bir əzab gözləyir. Onları uzun sürəcək bir əzab gözləyir. Lakin şeytanlardan hər kim o söhbətlərdən bir söz qapıb qaçarsa, onu yandırıb yaxan parlaq bir alov təqib edəndir. Allahu Akbar. Bu, dəyərli müsəlmanlar, Quran və sünnədən cinlər aləmi barəsində öyrəndiklərimiz, yəni bildiklərimiz idi. Yəni, bunları bilmək və bunlara iman gətirmək mütləqdir. Çünki bunları bizə Quran və sünnə xəbər verir. İnkar etmək isə artıq nədir? Küfürdür. Allah Subhanahu taala dua edirəm ki, Allah Subhanahu taala bizləri dünyada və axirətdə də möhkəm bir kəlimə olan Lə iləhə illallah kəlməsi ilə sabit qədəm etsin. Dua edirəm ki, Rəbbimiz bu dəstlərimizi İslam ümməti üçün, Muhammed ümməti üçün xeyirli, faydalı və bərəkətli dəstlərdə etsin. Dua edirəm ki, Rəbbimiz bizləri fitnədən və onun əhlindən hifz etsin və qorusun. Subhanaka Allahumma və bihamdik. Əşhədu ən lə iləhə illə əntə, əstəğfiruka və ətubu iləyik.